Dünya Birliyinin Ermənistana təzyiqdən çox sərt mövqe göstərməsi lazımdır. Amma təəssüf ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etməsi, 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkünün hüquqlarının bərpası üçün rəsmi Yerevana qarşı ciddi addımlar atılmır. Bunu CBC-yə müsahibəsində Türkiyəli hərbi ekspert Güngör Yavuz Aslan deyib. Bildirib ki, 90-cı illərin əvvəllərində Azərbaycanın mülki əhalisinin qətlinə göz yumulduğu kimi, indi də Gəncə terroruna da lazımi reaksiya müşahidə olunmur. Ne yazık ki Batı, Azerbaycan Türkleri, Azerbaycan'ın işgal edilen toprakları ya da Gence'ye siviller saldırı söz konusu olduğunda iki yüzlü bir tavır elde ediyorlar. Ama bu hem dün Azerbaycan medyası hem Türkiye'deki medya kurumlarının bölgede bulunmasından dolayı çeşitli mercialarda, medyalarda haber oldu. Ve o Gence'deki sivil kayıplar anlatıldı. Ama biz burada özellikle üst düzey uluslararası medyayı görmedik. Tarafsız değil Batı. İşgalci Ermenilerin yanından oluyor. Yanında durmaya devam ediyor. Burada birlikte hareket eden Azerbaycan ve Türkiye ve Pakistan'ın da desteğini unutmamak lazım. Batı her zaman yaptığını yaptı. Batı konu Azerbaycan, konu Türkler olduğunda İkiyüzlü bir tutum alıyor. Gəncə hadisələri dünyada Ermənistanın gerçək yüzünün ifşa olmasına səbəb olub. Amma erməni vəhşiliyini tanıtmaq üçün Azərbaycan və Türkiyə ideoloji sahədə daha çox çalışmalıdır. Bunu isə CBC müsahibəsində Türkiyəli hərbi ekspert, ehtiyatlı olan general Osman Qazi Kandemir deyib. Onun fikrincə, bu istiqamətdə fəaliyyəti gücləndirmək və ruhdan düşməmək lazımdır. Yılgınlığa düşməməmiz lazım. Yəni, şöyle bir psikolojiye girməməmiz lazım. Biz işte ne yaparsak yapalım, Ermeniler bunu masada bizim elimizden alırlar, Rusya bu işe müdahale eder, bizim bütün kazançlarımızı görmezden gelir, bizim haklılığımızı görmezden gelir gibi psikolojiye girmeyelim. Biz güçlendikçe, biz haklarımızı her ortamda savundukça ve vazgeçmedikçe en sonunda kazanan biz olacağız. 200 senelik bir meseledir Ermenistan. 1828 Türkmençay Anlaşması'ndan sonra Revan Hanlığı'nın üzerine kurulmuş, orada büyütülmüş, Türk dünyasının ortasına bir hançer gibi saplanmış bir devlet. 200 yıldır bu işi yapıyorlar, 200 yılın bir projesi. Biz de 30 yıldır mücadele ediyoruz, 30 yıldır Azerbaycan olarak ben kendimi bir anlamda da Azerbaycanlı olarak görüyorum. Türkler hepimiz biriz, Türküz. Xatırladıq ki, Ermənistanın Gəncədəki mülki əhaliyə qarşı törətdiyi qanlı terror barədə Türk mediası geniş məlumat yayır. Türkiyə ictimaiyyəti də erməni vəhşiliyini pisləyir. Qardaş ölkənin rəsmi şəxsləri Azərbaycan ordusunun əks hücum əməliyyatına başladığı ilk gündən açıq və qəti dəstəyini nümayiş etdirib.